Azərbaycan müəllimini bura gətirən. Hay, Azərbaycan müəllimini bura nəyə gətirsən? Tədrisən niyə mane olursan? Bu nəyin arxiyadır? İstəmir camaat, səni istəmir. İstəmirsən. Çıx get də qardaş. İstəmirsən. Öyrədilmiş adamlar. Öyrədilənlər Allah lənət eləsin. İstəmir onu, istəmir. Tərtərlər istəmir onu. Bak ayrı, bak bu halində neyini? Görmeyin, çox yersiz danışırsınız. İstəmir onu. Yersiz siz danışırsınız. Ciyaz. Ben de çok anlamadım. Ama sayılır serbestle paylaşan Kimin videolarımızı vaxtında izləmək istəyirsinizsə, YouTube kanalımıza abunə olun.